Həsrətini çəkdiyimiz Şuşanın bugün artıq azadlığının ikinci ilini qeyd edirik. Bu xəbər bütün azərbaycanlıların bayramına çevrildi. Bu xoş müjdəni isə xalqa müraciətində Prezident İlham Əliyev çatdırdı. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Əsas 18-ci əsrin ortalarında Pənah Əlixan tərəfindən qoyulan və 1992-ci il may ayının 8-də erməni birləşmələri tərəfindən işğal edilən Şuşa təbii istehkam olduğundan vətən müharibəsində şəhərə tanklar, yaxud digər ağır silahlarla girmək mümkün deyildi. Şuşanı işğaldan azad etmək üçün iki seçim vardı. Birinci halda şəhərdəki düşmən qüvvələrini hava zərbələri, top atəşləri ilə məhv etmək olardı. Komandanlıq buna getmədi. Çünki şəhərin bombardman edilməsi böyük dağıntılara səbəb olacaqdı. Buna görə də alternativ variant kimi əlbəyaxa döyüş taktikası seçildi. Qəhrəman əsgər və zabitlərimiz yüngül silahlarla qalın meşələrdən, dərin dərələrdən keçərək düşməni üzbəüz döyüşdə məhv etdi. Şuşanın azad edilməsi Azərbaycan ordusunun, Azərbaycan əsgərinin bir nömrəli vəzifəsi idi. Müxtəlif istiqamətlərdən, üç əsas istiqamətdən Şuşa şəhərinə, Qalaqapılar istiqamətindən, Xankəndinin üç yolu istiqamətindən və mərkəz hissəsindən Şuşaya girildi. İlk Şuşaya girən qruplar bizim Şuşada olan türmə istiqamətindən, Şuşa türmə istiqamətindən girməyə nail olmuşdular. Şuşanı azad etmək bütün Qarabağ üzərində nəzarəti öz əlvə almaq deməkdir. Bundan başqa olaraq bunun bizim üçün mənəvi bir şəhər olduğunu da hamımız gözəl bilirik ki, burada bizim həm mədəniyyət cəhətdən, həm ümumiyyətlə iqtisadi cəhətdən, həm ruhən bu şəhər Qarabağın bir, belə deyək, Qarabağ bir üzü olsa onun bir qaşıdır. Bu torpaqları geri almaq üçün nə lazımsa onu etməliyik. Fərq yoxdur. Canımızsa canımızdan keçərik, qansa qanımızı verəcək. Və bizə də bu gücü verən həm Allahımız, həm də bizim arxamızda duran millətimiz, dövlətimiz və Ali Baş Komandanımız olub ki, onun sayəsində biz bu yerlərə qədər gəldik çıxdıq və 44 gün ərzində bu qədər ərazini, torpağı düşmən tapdağından azad etdik. Şuşanı əsarətdən qurtarmaq üçün ordumuz bir çox maneələri dəf etməli idi. Bu maneələrdən biri də Şuşa istiqamətində yol alan Daşaltı kəndi idi. Hansı ki, bu kəndin yüksəklikləri ordumuza bir çox çətinliklər yaradırdı. Bizim gəldiyimiz istiqamət meşənin içində idi, yəni Daşaltının arxa tərəfi, Daşaltının arxa istiqamətində, hansı ki, orada yol yox idi, şərait yox idi, meşəli idi, çətinliyə baxmayaraq çətinlik var idi. Yəni, ona baxmayaraq biz həmin istiqamətdən gəlmişik, bax, gördüyümüz bu ərazidən hərəkət edərək Daşaltına gəlib çıxmışıq. Əlbəttə ki, Şuşanın azad edilməsində Daşaltı əməliyyatının birbaşa və mühüm rolu olub. Daşaltıda bizim Azərbaycan ordusunun düşmənə vurduğu zərbələr, deyərdim ki, və orada canlı qüvvəsini, böyük bir hissəsini sıradan çıxarmağı həmin o qüvvələrin də Şuşanın müdafiəsinə cəlb olunmasının qarşısını aldı. Dəniz səviyyəsindən 1300-1600 metr yüksəklikdə yerləşən Şuşanın Azərbaycan xalqının qəlbində özünə məxsus yeri və dəyəri var. Bu qədim şəhəri təsadüfən Azərbaycanın mədəniyyət paytaxtı adlandırmırlar. Şuşa, musiqi, ədəbiyyat və xalçaçılığın mərkəzi, təbiət gözəllikləri və tarixi mədəni irsin vəhdət tapdığı unikal məkandır. Artıq 2 ildir 30 il həsrətini çəkdiyimiz Şuşadayıq. 30 ilin arzularının içindəyik. Prezident İlham Əliyevin dediyi kimi. Biz bu torpaqlara, doğma torpaqlarımıza əbədi qayıtmışıq və burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Fariz Osmanlı, Nurlan Şahbazov, Space Xəbər.